Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layıklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Dünyanın gözlədiyi gün gəldi, bugün başa çatır. Milyonlarla insanın ərzaq təhlükəsizliyinə zəmanət verən taxıl dəhlizi sazişinin müddəti bugün başa çatır. Musavat xəbər verir ki, həftə sonu Rusiyadan yeni bir addım atılmayıb. Razılaşma çərçivəsində indiyədək Ukrayna limanından 33 milyon ton kənd təsərrüfatı məhsulu daşıyan mindən çox gəminin yola düşdüyü bildirilir. Son gəmi dünən səhər saatlarında Odessa limanından yola düşüb. Taxıl dəhlizi sazişinə qədər buğdanın qiyməti ötən ilin fevralında son 10 ilin ən yüksək həddinə çatmışdı. Analitiklər razılaşmanın həyata keçirilməyəcəyi təqdirdə buğdanın qiymətinin yenidən artacağını iddia edirlər. Ona görə də qeyd olunur ki, təkcə buğdanın qiymətində deyil, bir çox kənd təsərrüfatı məhsullarında da artım müşahidə oluna bilər. Ən böyük təhlükələrdən biri qlobal istiləşmə ilə mübarizə aparan ərzaq istehsalında yeni böhranın qiymətlər üzərində yeni təzyiq yaratmasıdır. Çimçidə yer alan xəbərə görə, keçən həftə Birləşmiş Millətlər Təşkilatının BMT baş katibi Antonio Guterres Rusiya prezidenti Putinə məktub göndərərək müqavilənin davam etməsini istəyib. BMT-nin sözçüsü Stefan Dujarric bildirib ki, ünsiyyət həftə sonu boyunca davam edib. Putin isə cümə axşamı verdiyi açıqlamada Moskvanın gözləntilərini vurğulayıb və sazişin dördüncü dəfə yenilənməsi ilə bağlı çox uzaq mövqe nümayiş etdirib.